Salam dostlar, mən Əli Tahir Tofi. Mən Cəmal. İndi isə dostlar, biz qorxulu evə gedirik. Hazırsınız, gəlin başqa. Salamıza abunə ol, like etməyi unutmayın. Daha sonra qabağdan gidin, test. Cavi, sən qabağdan gidiyorum ama. Bura dostlar, kəhni belə gidiyorum. Bu akşam aramızda... Dostlar, dostlar burada bazıları deyirlər ki, burada adam öldürmə var. Ama biz inanmırıq. Dostlar, buradan sonra oran gedəndən sonra orada deyirlər ki, pis şeylər var. Yani adam öldürənlər var. Allah Allah. Yoxdur. Həmsə, hər gecə. Kaç üyesi bit nə qədər yüge? Hər gecə bə? Yox. Yox. Orada da adam öldürmə bir neçə dəfə alır. Uğraşdan cama çıxanı qoyunma, bir çıxanı qoyunma. Həmsə, görürlər, yəni 5-5-5-imiz qalmış. Dostlar, hələ ki 5 nəfərik. Birazdan bir nəfər olabiliriz. Mina bunu yığılsa bir PlayStation alacaq. Dostlar, Mina bunu olsa PlayStation 5 kutu açılışını çekecek. Ama dalga atın. Çatdıq dostlar, baxın. Bələn kimi qorxu yerləri var. Heç siz qabağdan gidilməsiniz. Lan yer alıyorum. Həz. Mən qorxan bit var orada. Oradan arkamandan geri yaşamak. Ne vurdum laçlara? Dostlar, bunlar hamısı korkak. Tamam dostlar. Adiyan, kalkın ya, silahı göstereyim. Kalaşiko. Hadi dedeni çalıyorum. Kim çabuk? Ablamda takılar var orada. Esmi Dostlar, biz hazırlıqla gəlmişik, avtomatlarımız var. Siz amma gəlməyin bura. Airsoft tapancalarımız var dostlar. Burada çox dostlar, itlər var burada. Keçir dostlar, baxa. Nəsə səslər gəlir. Uy, kimsə var. Səslər gəlir. Cəmalı yillə. Cinlər qaldı şeytanlar. Ay, bayi. Gəlin, olsa otaqlara baxaq. Adəyən, gəlin, gidək baxaq. Diqqətli olun, yıxılmıyor. Ha, adam... Mahvettim işte, ben burada kalmam lazımdır. İp, kniqa, kamçilarskaya. Kitap tapdı. Dostlar, dostlar bu bağlı bayırda iş gəlicek. Dostlar, bayırda iş gəlicek. Gəlin, gidək. Tənim, çıxın, çıxın, çıxın. Əmin like-ə yıxsaq, bu videoda biz bunu incələyərik. Tez çıxın, tez çıxın. Özümüzü yaxşı aparaq. Ha? Dindim. Baxın dostlar. Dostlar, biz kitabı incələməyə başlayırıq. Allahın dostu səsləri. Yəni başqa. Bismillahirrahmanirrahim. Əzrubillah. Burada yazılır. Pikaz. Xudat 2. O Xudat 2. Nuliyeva, Qafarova, Vagif. Polis yeri olub bura desən. Türk oğlu. Türk oğlu. Doğulub. Nəysə. İşitmədilər. Şimdi sizə gedirik dostlar. Baxın dostlar. Dostlar, baxın dostlar, orada qorxulu evin içi var. Kişi gəlir, kişi gəlir arxada. Deyən dostlar, bir içi çəkin. Dostlar, kişənlik var. Deyən, baxın, görürsünüz. Dostlar. Sağ olun dostlar. Sağ olun dostlar, salamat qalın. Gələn videolarda görüşənə dək. Kanalımıza abunə olub, like etməyi unutmayın. Sağ olun.